yapacaksın payı? Niye satmışsın? Bunun için eşileneceksin. Kaç kumkum. Allah balanı öldürsün seni. Ben bunu hemşe demişim. Gel diyeceğim. Kaç kumkumda da demişim ki kaç kumkum. Allah senin balanı öldürsün. Böyle olmaz. Benim uşağım şehit olacak. He? Onda senin verdiğinin başına değsin. Bana lazım değil o ev. Bana sığınacak verin. Kaç yerler sana biz. Bazı memurlarımız var rüşvet alır. Bak bize de şeçini koy başının üstüne ama rüşvet alır. Biz dedin emri senazamın yerine yetirmiş. Neye göre yetirmişsen? İşleyebilmişsen? Türmeye girmek istiyorsan? Ve ümumiyyətcə, yəni aidiyyatı qurumlar sizlə bizim o redaksiyada gedən məlumatdan sonra əlaqə saxladılar mı, sizə hər hansı bir köməkdə bulundular mı? Xeyr, söz verdiniz, sağ olun, siz çəkişdiniz. Ən azından millət vəkilinizi görə bilmişsiniz, yoxsa? Görməmişim, and olsun Allah'a qardaş, görməmişim. Allah haqqı görməmişim. Onlar hamısı... Vallahi ayıbdır, vallahi. Salam, xoş gördük, hörmətli izləyicilər. Sizinlə mən Doğru Xəbər İnformasiya Agentliyinin rəhbəri Kamal Əsgərov. Bir neçə gün öncə Doğru Xəbər İnformasiya Agentliyində yayınlanmış Ağdam sakini olan Xudiyev Cihun Seymuroğlu ilə bağlı məlumat dərc etmişdik. Cihun bəyin yaşadığı yerin dözülməz həddə olduğu barədə məlumat vermişdik. Onun bildiyiniz kimi həyat yoldaşı ağır xəstədir, onkoloji xəstədir. Demək, Cihun bəy bildirmişdi ki, mən demək, yeraltı tuneldə yaşayıram. Bugün biz qərar aldıq ki, həmin yeri qeydə alaq, çəkiliş edək və sizlərin diqqətinə çatdıraq. Eyni zamanda da əsasən də aidiyyatı qurumların diqqətinə çatdıraq ki, vətəndaş etdiyi iddia nə dərəcədə doğrudur, siz də şahid olun. Gördüyünüz arxamda olan mənzildir. Mən ilk öncə təqdim etdiyimiz qadrlarda gördünüz ki, demək, yerdən rahat bir 5 metrə, 3 metrdən artıqdır, yəni təqribi hesablan desək, 3 metrdən artıq dərinliyə düşüb, sonra burada yaşayış var. Bu yaşayışı da artıq sizə təqdim edirik, görürsünüz və biz indi, demək, Cihunun mənzilinə daxil olacaq və oradakı mövcud vəziyyəti də sizə çəkib göstərib və vətəndaşın iradlarını, fikirlərini sizlərə təqdim edəcəyik. Bəli, dəyərli izləyicilər, beləliklə hazırda biz, demək, Ağdam sakini Xudiyev Cihun Seymuroğlunun yaşadığı mənzildik. Mənzil demək olarsa əgər, üçün dördə bir mənzildir. Baxın, əlimlə arasında bir qarış məsafə var. Burada ümumiyyətcə mən nəfəs ala bilmirəm. Mənim üçün çox çətindir danışmaq, həqiqətən nəfəs almaq olmur. Ümumiyyətcə bu dörd divarın bir nəfəs yeri yoxdur. Burada insan necə yaşasın, mən təəccüb edirəm. Ona görə də elə heç çox danışmadan elə birbaşa sözü vermək istəyirəm Cihun bəyin özünə, bizim kanal vasitəsilə nə demək istəyirsə, kimə nə çatdırmaq istəyirsə, özü buyursun, çatdırsın. Cihun bəy, xoş gördük. Siz bizi dəvət etdiniz ki, yaşadığınız yerlə tanış olaq. Həqiqətən də biz dəhşətə gəlmişik. Burada insanın yaşaması bizim üçün doğrudan da təcrübədir. Nə demək istəyirsiniz? Kimə nə çatdırmaq istəyirsinizsə,
Buyurun, siz evvel de bir neçe gün önce bizim redaksiya vasıtasıyla sesinizi çattırmışsınız. Ama şimdi artık menzilinizde ne demek istiyorsunuz? Buyurun, bizim kanal vasıtasıyla deyin. Çok sağ olun, siz de hoş gelmişsiniz. Yani defalarca müracaat etmişim. Sizin sağ olsun, doğru haber az. Bakmayarak ben müeyyen televizyalara müracaat etmişim. Yani sual getirici neyine kadar, neyine kadar. Ama bazı memurlara göre, icra başçılarına göre, kaçın kuma göre, neyse göre buraya gelmişler çekilişe. Şimdi onların tapşırığıyla ne kadar, neyse bilmiyorum. Canım çok sağ olun size gelmişsiniz, eşitmişsiniz bizi. Ve o sefer de benim sıkışım var ya, o günün altında beni kabullerimiz. Hala gitmişim beni kabullerimdir. Borcumuzdu bizim. Çok sağ olun, minnettarım. Böyle hakikaten bu halkın prezidentini sağlarsınız. Canım tekrar olsun. Ben milletvekilimizden, kaçın kumdan çok uzun danışmak istemiyorum. Gelsinler burada otursunlar, benim kaçın kumdu, Ağdamcılar başlısı. Düzdür, işler gücleri güya çoktu, güya. Ama işleri güler yok, toylardadır günler işleri. Gelsinler burada bir gün, bir saat otursunlar benim evimde, bir çay içsinler, çörek yesinler. Görsünler burada hava almak ne tercih edildi. Hele kaldı ki benim onkolojik hastam var. O da burada kalmır, bak. Batısının evinde kalmış. Kaş yerlim, gelsinler. Prezidentimiz diyor ki halkın içinde olun, halkın içinde olun, halkın içinde olun. Gelsinler, ben halkım da. Benim gelsinler evimde otursunlar, bir sekin çağırmışsınlar. Görsünler burada sağlam adam nefes alabilir. Kaldı ki hasta. Can, neçe yıldır burada kalırsınız? Burada 20 ildir. 20 ildir artık evet. Burada. Evet. Aile buranın sözüsü ama çoktan burada, başlı şehirde. Prosto aile buranın sözü, aile prosto küsmüşüm ben. Bu uşağların burada üzüsten başını döndürün. Burada dünyaya gelip. Burada büyütmüşüm. Bir gün sen bak, çağırırlar. Ulan bu aykamattan merak edeceğiz. Bu sizin oğlunuzdu değil mi? Evet, bir de var. Öyle dalmadan gelecek onlara. Havuzka gelecek, çağırış belgesi gelecek. Düz komisyonu çağırırlar, gelsin komisyonu çeksin. Ama ben onları dedim ki gelebilmeyecek. Ben önce eylemi hatta satmışım. Artık hakikaten. Uşu çağırış belgesi geldi. Böyle, böyle, böyle. Bana sığınacak versinler. Haş yerlem. Hemşe haş yerlem, hemşe yalvarırım. Beni bu ölçüde işten yoktu. Beni bu ölçüde işten yoktu. Mənim kimi balalar şəhid olur. Bax, Bünsel bu gedəcəkdir. O birisi də gedəcəkdir. Və nətər, o şəhid olundan sonra mənə onların belə haçarı belirlik verməyə lazım deyil. Mənə o haçar ev lazım deyil. Mən sığınacaq istəyirəm sizdən. O xaraba qalmış, köçmüş yataqxana var. Oradan ev istəyirəm ki, xəstəmi də gətirim. Onun bunun minnətindən qutaraq. Bacının minnətindən qutaraq. Onun bunun minnətindən qutaraq. El elə sığar, ev və sığmaz. Bunu atalar gözəl deyir. Mən yataqxanadan bir yer versin, mən böyük bir sizdən summa, villa, pul istəmirəm. Bəlkə məndən ay məmurlar, rüşvət istəyirsiniz. Yataqxanalara baxan, adı nədir onun? Komendant. Bəlkə məndən rüşvət istəyirsiniz. Yasamar icra başçısı, bəlkə məndən rüşvət istəyirsiniz. Qaç gün qov, məndən rüşvət istəyirsən bəlkə. Kimlərinsə vasitəsindən verim, tapım, dilənim, tapım, verim, alam o yataqxanadan mənə ev ver. Keçmiş qaçqın komundan tutmuş, indiki qaçqın koma kimi rüşvətxorun ən böyüyüdürlər. Quzanında evləri boşaldıb satıbdılar qaçqınlar qəsəbəsinə, Qobiyə yerləşdirdilər. Mənə deyir, aparım səni Quzanlıda yerləşdirim. O Quzanlıda yaşayan qaçqın niyə gəlib Qobuda yaşayır ki, sən mənə aparsan onun yerini ora götürürsən? Nəyə görə? Nə yaxşı Quzanlıda boşdur o evlər? Deməli satmışsınız, Qobudakı evləri satmışsınız qaçqın kom. Ələsən onun vaxtından, Rövşən Rızaev sizin vaxtınıza kimi burada algı-satqı gedir. Xahiş edirəm, komissiya ayırsınlar, ölkə başçısından xahiş edirəm. Burada rüşvət xorluq var, bizə verən düşən evləri satıbdır qatqın.com. Ələsən onun vaxtından tutmuş, indiki Rövşən Rızaevin vaxtına kimi. Burada korrupsiya, xahiş edirəm, araşdırsın rüşvət xorluğa qarşı, burada rüşvət xorluq var. Nətər ki çıxır, nətər ki prezidentimiz sağ olsun. Bircə-bircə hədəliyə-hədəliyə bunları tutur belə, atır bayra, atır içəri, həbs eləyir. Belə olmaz, qanun hamı üçün qanundur. Bunları gələ dəfələrlə deyirəm mən, qaçqın kom, kimə güvənirsən sən? Kimdir sənin adamın? Mənim adamım Allahdır. Mən Allahdan başqa, heç kəsdən qorxmuram. Bir cana borçluyam, bax mən, balalarım. Mənlə heç nəyinə hədə qorxu gələ bilmərsən. Bu ölçüdə sənin heç bir kəsin mənə hədə qorxu gələ bilməz. Bu ürək var məndə, ürək. Amma səndə ürək yoxdur. Sən kimə arxiyinsən? Mən Allaha arxiyinəm. Bəsdir. Cəhan bəy, ümumiyyətcə, yəni aidiyyatlı qurumlar sizlə bizim o redaksiyada gedən məlumatdan sonra
əlaqə saxladılarmı, sizə hər hansı bir köməkdə bulundularmı? Xeyr, hamısı söz verdi, sağ olun, sizin çəkişdir. Ən azından millət vəkilinizi görə bilmişsiniz, yoxsa? Görməmişəm, and olsun Allah qardaş, görməmişəm, Allah haqqı görməmişəm. Onlar hamısı... Vallahi ayıbdır, vallahi ayıbdır. Gəlin xahiş edirəm, mən burada bir sənlə təyər, açıq danışıram, heç kəsən qurum, hansı məmurun balası, hansı bir qaçqın qom, hansı cıra başçısın balası şəhid olubdur. Hə? Mən kimisinin balaları şəhid olur. Hamısının balaları qaçdı, hamısının balaları rüşvətlə vayenli bilet alır. Nə tər ki, indicə çıxardırlar hamısının üzə çıxardıları bu rüşvətlə hərbi bilet satırlar. Mən həqiqəti danışıram. Qaçqın.com da rüşvət qordu, Ələçanov da rüşvət qondu, Röşən Rızayev da rüşvət qordu. Komissiya araşdırsınlar. Onlar kimdir səhv şəkildə qohumdurlar o bəzi məmurlarla bir-birinə, bir-birinə padeş gelirlər. Niyə komissiya ayırsınlar, araşdırsınlar, xahiş edirəm. Prezidentimizdən xahiş edirəm. Qaçqın.com rüşvət qorunun lap yekəsidir. Ələçanov da rüşvət qordu, Röşən Rızayev da rüşvət qordu. Bizə düşən evləri satıbdılar, bax qəsəbələrdə evlər hamısı boşdur. Araşdırsınlar, komissiyalar var. İmişliyle Belaçman arasında kasabeler bomboştu hamısı. Ağdam'da, Kuzanlı'da boştu hamısı. Bana deyirler ki sen Kuzanlı'ya çözünün. Kimin evini verirsen bana Kuzanlı'dan, o kimin evini bana yapıp götürürsün sen burada, yerleştirirsen. Burada kime satmışsan o evi sen, kopudaki evi. Bana düşen payı, niye satmışsan? Bunun için de işinden gelsin. Qaçqın.com, Allah balanı öldürsün seni. Ben bunu hemşe demişim. Gel diyeceğim, Qaçqın.com'da da demişim ki Qaçqın.com, Allah senin balanı öldürsün. Bela olmaz, benim uşağım şehit olacak. He? Onda sənin verdiyinə başına dəysin. Mənə lazım deyil o ev. Mənə sığınacaq verin. Xahiş edirəm, canab prezident. Mənə bu ölkədə sığınacaq verin. Ya da səfirliklərə gedirəm, mənə deyirlər ki, olmaz. Olmaz. Səfirliklərə müraciət edirəm ki, mənə sığınacaq verin. Deyirlər, bu ölkə yaxşı ölkədə axı. Deyirəm, mənim məhdudum deyib çatmır prezidentimə. Qaçqın.com-a çatmır, icra başçısına çatmır. Mən böyük bunlardan nə istəyirəm? Qapısı qırıq, pəncərəsi qırıq, yataqxanada nə istəyirəm? Mən təzə ev istəmirəm. Çox gözəl. Şəhidlərimizə verdiniz. Halal xoşları olsun. Qazilərimizə verdiniz. Halal xoşları olsun. Hə, mənimki də şəhid olacaqdı. Mən heç ev istəmirəm. Aydındır. Özünüzə alın Ceyhun bəy. Dəyərli izləyicilər, xatırladım ki, Ceyhun bəyin tələbi heç də böyük bir tələb deyil. Ceyhun bəy, yəni bu həqiqətən də, yəni gözünüz görür ki, burada yaşamaq mümkün deyil. Mən nəfəs ala bilmirəm. Burada ümumiyyətcə sağlam adam nəfəs ala bilmirsə, xəstə adam həqiqətən də nəfəs ala bilməz. Bu insanın da tələbi, burada biz bilirik ki, inşaatın, Bakı Dövlət Universitetinin müəyyən smenli operatörlər deyirlər də, orada yataqxanalar var, orada məcburi köçkünlər köçürülüb. Orada bir neçə məcburi problemli ailələr hələ də yaşayır. Bugündən də sonra biz bilirik ki, Bakı ərazisində artıq mənzil tikilməyəcək. Təbii ki, ölkə prezidentinin uğurlu siyasəti nəticəsində bugün işğaldan azad olunmuş torpaqlarımızda artıq mənzillər tikiləcək və məcburi köçkünlərdə oru köçürüləcək. Orada mənzillər inşa olunacaq. Bugün həmin boş qalan yataqxanalarda Cühun bəy istəyir ki, ey bir yox orada, pəncərəsi olmasın, qapısı olmasın. Yetər ki, bir otaq olsun, iki otaq olsun. Mən aləmlə yığışım orada, nəfəs alması mümkün olsun ki, aləmlə orada yaşayım. Bunu təmin etmirlər. Biz bu məsələlərlə bağlı bir neçə qurumlarla əlaqə saxladıq. Rayon İcra Hakimiyyətinin mavinləri ilə, birinci, ikinci mavinlərlə əlaqə saxladıq. İcra nümayəndəsi ilə əlaqə saxladıq. Düzdür. Müəyyən səylər göstərildi, icra nümayəndəsi çox bir səylər göstərdi ki, hər hansı bir burada yataqxana üçün təmin etsinlər. Amma təəssüflər olsun ki, nail olunmadı. Bu, mən vurguladım ki, birinci, yəni icra başçısının diqqətinə çatdırılmalıdır ki, bunlar təbii ki, daxili əlaqələrlə də olsa, icra başçısı icra başçısına müraciət etsin, yasamal icra hakimiyyətinin balansında biz bildiyimiz qədər yataqxanalar, yasama icra hakimiyyətinin balansındadır. Orada biz indi araşdırmışıq Bakı Dövlət Universitetinin yataqxanasında bizə şəxsən səlahiyyətli şəxslər bildirmişdi ki, 20 problemli ailə, məcburi köçkün ailəsi yaşayır orada. Nə olar ki, o mənzillərin hər biri boş qalıb. 21-ci ailə burada olsa nə ziyan olacaq? Bu insan sabah burada mənzil tikilmir ki, deyək ki, burada məni bura mənzilə köçürəcəksiniz. Onsuz da işğaldan azad olunan
bayağı qeyd etdiyim kimi, ərazilərdə mənzil tikiləcək. Niyə görə burada köçürülmür? Niyə bunu təmin eləmir? Niyə Vaqif müəllim şəxsi işi kimi bunu qəbul edib vətəndaşın həqiqətən bu mövcud vəziyyətini nəzərə alıb? Niyə əlaqə saxlamır ki, vətəndaş belədir vəziyyəti? Bir imkan yaradım, bunu müvəqqəti olaraq köçürüyorum. Mən bildiyim qədər siz mavinin, yasama icra hakimiyyətinin mavinin yanında oldunuz. Bəli, oldum. Orada o anda sizə nə dedi? O dedi ki... Mənə dedi ki, xaricilərim, dəyə başlayın. Mənə dedi ki, qardaş, səni köçürsək, gəlir oradakı adamın hamısını köçürsək. Dedim, mən sizin o öz probleminizdə o. Nə tər ki, prezidentin əmrini, sərəncamını yerinə yetirməmsiniz. İndi bir belə aşağıda, zirzəmdə çox el adam yoxdur. Yani. Mənim də xəstəm olduğuna görə mənə nəzərə alsınlar deyirəm. Hamı birisi torpaqlarımızı alın, faydacı bu iş. Mən gələndə qonşularla, özür istəyirəm, mən qonşularla da söhbət apardım. Onlar da bildirir ki, israrla bildirdilər ki, bu ailədə onkoloji xəstə var. Biz özümüz də istəyirik ki, mən bayaqla indi görüm, əgər müsahibə versələr, onlardan da alacağım. Onlar özləri bildirdi ki, bunlar köçməsi buradan da ya lazımdır, vacibdir. Mənə dedilər orada. Yəni, icra başçısının səni deməyinə, mavinə deməyinə oldu, onu deyil. Mənə dedi ki, oradakı camaz köçür, səni köçürsək, oradakı deyəcək ki, biz də köçür. Deyirəm ki, mənim onkoloji xəstəm var, məni nəzərə alın. Niyə almırsınız məni nəzərə? Bəli, bəli. O qaçqın problemdir ki, 2 il bundan qabaq, əmrin sənə camını vaxtında yenə yetirsəkdir, bugünkü gün... Mütləq. Qorxurlar, camahtan qorxurlar. Nəyə görə? Haqqına giriftirlər axı, bu belə xalqın haqqına giriftirlər. Zirzəmədə yaşayanlar öncədən köçürülməli idi. Qaçqın qovum, nəyə görə bizim haqqımızı satmışsan, yemirsən, burnu iki deşiyindən gəlsin. Heç halallıq vermirik sənə. Əvvəlsən onun vaxtında, Rövşən Rızaev sənin vaxtında kimi alıq-satqı gedibdi. Xaric elindən biz dedimizdən, araşdırsın bu qaçqın qovum, görsünlər. Komissiya araşdırsın, görək, nədir bu, nə məsələdir bu? Kimə alıb, kimə satıb? Mənə nəyə görə quzanında ev verir, o kimin evidir, qovuya satıbdı. Həmən qaçıb bununla pul alıb, aparıb qubliyə yerləşdirib, mənə də deyəcək, gedir, sən onun yerində yaşa, orada yaşa. Aydındır, sənə təklif olunanlar oradır. Sənə ümumiyyətcə, yəni ki, sən də istəmirsən. Sən adam şəhərin özündənsən də. Şəhərin özündəyim, qardaşım, mən kənddə yaşamamışım. Valla, mən kənd adamı deyiləm. Aydındır. Yəni, demək istəyirəm, yəni ki, şəhərdə, Ağdam şəhərində olduğun üçün, sən Ağdama əlbəttə ki, artıq o qaydıram, qardaş, valla, ikincilərə də start verilib. Bəzi o rüşvətkar məmurlar açırır onun başının üstünə, amma onun əmrini sərəncamın yerinə yetirmir. Doğrudan maraqlıdır, dəyərli şəhərlər. Həqiqətən deyirəm, imi? Mən elə buradan... Gör, harada yaşırıb, biz dedimizi bəyənirəm, dəstək deyirəm. Ki, bəzi məmurların otağında ölkə rəhbərinin rəsmi yoxdur. Amma Ceyhun doğrudan da millətçi, dövlətçi bir insan olduğu üçün fikir verir. Mənzilində... Bəzi məmurlarımız var mı, rüşvətkar? Bax, biz dedin şəkil Amma rüşvət alır, prezidentin əmrini sərəncamın yerinə yetirmir. Nəyə görə yetirmirsən? İşləyə bilmirsən? Türməyə girmək istəyirsən? Xaric elən prezidentimizdən o bəzi rüşvətxor məmurlar var, dırnaq arası o məmurlar var. Rüşvət məmur balaları var. Onları araşdırırsın, xaric elən. Aydındır, müraciətin, yəni ölkə prezidentinə təcavüldür sizin. Kifayət qədər siz məsələni səsləndirdiniz. Mən hesab edirəm, mən ümidvarım ki, artıq bu çıxışdan sonra Cuhun bəyin problemi aradan qalxar, mən belə hesab edirəm. Həqiqətən də bu acınacaqlı bir durumdur ki, Cuhun bəy vurğuladığı kimi tapşırıq verilmişdi ki, qəzalı vəziyyətdə olunan məcburi köçkünləri, ağır durumda yaşayanlar, zirzəmilərdə yaşayanlar, bunların hər birinə göstəriş verilmişdi ki, birinci növbədə bunlar köçürülsün. Doğrudan sual olunur ki, nədən Qobuda bu qədər mənzillər verildi? Yaxşı şəhət olunlar köçürüldü, yaxşı şəhət olunlar köçürüldü. Hamısına pul alındı, rüşvət alındı, onları köçürdülər. Buradakı bu qədər ağır şəraitdə yaşayan insanlar köçürülmədi. Qəsəbədə ev var, üstəm çoxdur. Bu bir sual. Ki, yəni, hörmətli Rövşən Rızaevin diqqətinə çatdırıram ki, nədən köçürülməyib? Bunu sual olaraq mən bildirdim, mən ümidvarım ki, bizim redaksiyamıza bu suala cavab göndərərlər ki, niyə görə köçürülməyib, səbəb nə idi köçürülməyib? Və digər məsələlərdən də ki, biz eşitdiyimiz, bizim aldığımız məlumatlara görə həmin Qobu qəsəbəsində orada
elə yerlərdən məcburi köçkünlər köçürülüb ora gətirilib ki, onların biz mən şəxsən tanıdığım elə ərazilər var ki, orada normal qaydada yaşayış var idi. Hətta oradan məcburi köçkünlər köçmək istəmirdi. Şəraitləri normal idi. Onlar istəyirdilər ki, öz doğma torpaqlarına köçsünlər. Amma ora mən belə deyə qeyd etsəm daha yaxşı olar ki, çünki ora elə bir məkan, elə bir ərazi idi ki, orada mən hesab edirəm ki, həmin ərazidə böyük tikinti inşa olunacaq müddət var ki, o müddət ərzində. Çünki ora yol kənarı idi. Orada elə yəni hər şeyə necə deyək, bina tikilməsi üçün də ticarət obyekti tikilməsi üçün də əlverişli bir ərazi idi. Məhz ona görə də o ərazilərdə məcburi köçkünlər zorla da olsa çıxarıldı, qobuda mənzillərlə təmin olundu. Necə olur ki, bəs belə ailələr burada nəfəs almaq mümkün olmayan bir ərazilərdə köçkünlər qaldı. Rövşən müəllim, bu olduqca böyük bir məsələdir. Mən hesab edirəm ki, buna cavab verməlisiniz. Mütləq şəkildə kimə verməsəniz də bizim redaksiyaya, Doğru Xəbəraz İnformasiya Agentliyinin redaksiyasına açıqlama verməlidir. Mətbuat xidməti açıqlama verməlidir ki, səbəb nə idi ki, bunlar köçürülməyib, buradan köçürülməməsinə. Və digər, mən qeyd etdiyim ərazi də çox uzaqda deyil, Yasamal ərazisindədir. Demək, Günəş Petrol Zapravkası adlanan ərazinin, ora səhv eləməmişəm, Şərifzadə küçəsidir. O ərazidə olan məcburi köçkünləri mən şəxsən, onlar məni çağırmışdılar. Bir dəfə də redaksiyamızda o məlumat gedmişdi. Onların işığın, suyun kəsməklə oradan onları məcburi köçürürdülər. Bunlar müqayisə olunası bir məsələlərdir. Mən Rövşən müəllim, mən özüm də qeyd edirəm ki, mən Cəbrayıl rayonundan olduğum üçün mənim özümün də ailəm, atam, anam, yəni belə bir şəraitsiz yerlərdə qalırlar. Qardaşım ümumiyyətcə kirayələrdə qalır bugünə qədər. Mən onunla bağlı Rövşən müəllim, sizin iki dəfə qəbulunuzda oldum. Şəxsən o məsələni diqqətinizə çatdırmışdım ki, mövcud vəziyyət budur. Siz söz vermişdiniz ki, mənzil burada inşa olunsun. Açılışı olan kimi mən təmin edəcəm. Amma əfsuslar olsun ki, vədinizə xilaf çıxdınız, etmədiniz. Mən onların hər birini qoyuram kənara. Mənim və digər mənim yaxınlarımın köməyi ilə şükürlər olsun ki, bir təhər onu keçinirik ki, doğma torpağımıza qayıdacaq. Amma Ağdam sakini olan bir vətəndaşın, onkoloji xəstə, qonşu mənə deyir, mən ürəyim ağrıyır. Deyir, artıq ildən artıq bəlkə olar ki, həyat yoldaşı burada yaşaya bilmir. Nəfəs ala bilmir. Evlənmiş sənəm, Arvadiyyəm, Allah başınıza gətsin. Gəlir burada yemək bişirir. Allah başınıza gətsin, onu da biləsin. Qoyur, gedir bacısı. Bacısı geridə qalır. Bu, dözülməz bir həddir. Mən özümün, digər qohumlarımın, yaxınlarımın problemlərini qoyuram kənara. Bu ailənin nə günahı var? Niyə bunları göz görəti ölümə sürüklüyürsünüz? Biz o cür nədə vurgulamışdıq ki, ölümlə ölümə sürüklüyürsünüz bu ailəni. İndi bugün Vaqif müəllim, icra başçısısınız. Maşallah olsun ki, eşidirik ki, övladınızı Allah xeyr eləsin ki, təmtaraqlı 600 nəfərdən artıq məclis təşkil edirsiniz. Düzdür, hamıya lazımdır xeyir işləri. Amma sizin himayənizdədir. Ölkə prezidenti o rayona sizi təkib edib ki, bu əhali ilə maraqlanasınız. Bu cür nə ailə, həyat yoldaşı başqa yerdə yaşasın, özü burada qalsın. Bu nə durumdur. Övlada baxın, artıq çağırış vərəqəsi gəl. Digər övladınız da yəqin ki, burada yoxdur. Digər övladları da burada yoxdur. Yəni, bu durum bilirsiniz necədir? Həqiqətən dözülməz bir. Azərbaycanın o qədər təbii sərvətləri var ki, o qədər imkanları gelişdi ki, Allaha şükür olsun, dünya artıq Azərbaycanı tanıyırdı. Bugün bu 44 günlük müharibədə də tanımayan dövlət qalmadı. Ən ucqar dövlətlər də artıq Azərbaycanı tanıyır ki, Azərbaycan gücü ilə, iqtisadiyyatı ilə, sərvəti ilə hər şeyə qadirdir. Hər şeyə qadirdir. Bağışlayın, Çorun müəllim. Mən hətta qorxu gəlmirəm, demirəm, qanunun qarşısında mən baş əyirəm. Amma mənə hətta çatdırmasın, qanun hamısının qanundur. Siz nətə qanunu eşitmirsinizsə, prezidentin əmrini yerinə yetirmirsinizsə, mən də yetirməyəcəm, mən də eşitməyəcəm. Bax, xəbərdarlıq edirəm sizə. Vəşimi də yığmışam. Gedib Bakı şəhərində Rüboy binazıdan yavar, qapısını qırıb girəcəm içəri. Bir köpək oğlu, məmur, hansısa polis işçisi,
mənə gəl deyə bilməz ki orada. Sən bu qapını niyə qırp, hər şeyi bacarıram mən. Amma mərdi qova qova namərd eləməyim. Kimisə haqqına girmək istəyirəm, o da kimisə evidir. Mən sizdən yataqxanadan ev istəyirəm. Veşimi də yığmışam. Gedim eləməyim ki, Türkiyədə getmişəm səfirliyə demişəm. Deyib mətfuna yazdım, müraciət edin, baxarıq. Eləməyim ki, gedim Fransaya deyim, düşmənlərimiz var bizim. Onu da bizim prezidentimiz istəmirlər, çoxdur. Bu ölkədən baş götürüm, çıxmayacağım Fransaya deyim ki, mənə qəbul, mənə sığınacaq fiyat. Mənə həddə çatdırmayın, ay, qaş gün qov. Doğrudan acınacaq. Sizin o ümumiyyətcə əsasən bu problemlər, hörmətli izləyicilər, mən yəni bunu xüsusi qeyd edeyim ki, millət vəkili dedikdə millətin vəkili olmalıdır. Bugün Cihun bəy millət vəkilini tapa bilmir. Təsəvvür edin ki, Cihun bəy bizim redaksiyaya gələndə biz eşitdik ki, aşağıda böyük bir qalmaqal yaşanıb. Məlumat tutanda baxdıq ki, yəni gəldik orada şahid olduq ki, həmin bu Cihun bəy orada Milli Məclisə gedib, millət vəkilin soruşub, deyiblər ki, Azərbaycan nəşriyyatında onlar oturur. Elə deyiblər ki, bəli. Orada gəlib qalmaqal yaşanmışdı, qalmaqal yaşanmışdı. Biz qəbul etdik ki, görək nə problemdir, nədir. Vəziyyəti örgənəndə gördük ki, tələbi millət vəkilini axtarır ki, dərdini ona desin ki, ən azından ona bir köməklik eləsin. Bugün mən səslənirəm Ağdam İcra Hakimiyyətinin Ağdam millət vəkilinə. Bəxtiyar müəllimdir də səhvələmirəmsə. Bəxtiyar da adı. Səhvələmirəmsə Bəxtiyar müəllimdir. Bəxtiyar müəllim, mən sizə müraciət edirəm. Siz millət vəkili seçiləndə, seçilmək daha doğrusu istəyən vaxtı, bütün Ağdam rayonlarında Ağdam sakinlərinə görüşlər keçirdiniz. Vədlər verdiniz ki, sizin probleminiz mənim problemim olacaq. Ve niyə maraqlanmırsınız? Siz, mən inanmıram ki, bizim redaksiyanı izləməyən bir dövlət qurumu qalsın. Çünki mən bunu əminəm ki, açıq şəkildə bəyan edirəm ki, Doğru Xəbər Az İnformasiya Agentliyi elə bir agentliyidir ki, daima məzlumun yanında olan, daima ədalətli mövqe tutan və bütün məsələləri obyektiv araşdırıb, məlumatı dərc eləyən bir agentlikdir. Nə olur ki, necə olur ki, siz bu agentlikdə dərc olunanlarını oxumursunuz. Eşitmirsiniz. Eşidirsiniz. Amma eşitməməzlikdən gəlirsiniz. Amma bilin ki, biz bir redaksiya olaraq qarşımıza məqsəd qoymuşuq ki, bu məzlum, çarəsiz bu vətəndaş ki var, bu Cihun bəy, Ağdam sakini, məsələsinin həllini tapmayana qədər biz bu ailəni bütün günü diqqətdə saxlayacaq. Hər zaman bu məsələləri, bugün onların dəvəti ilə, onların mənzilinə gəlmişiksə, sabah o hansı addım atacaqsa, artıq o, mən hətta o mənə bildirdiyinə görə, bizim redaksiyada bildirdi ki, mən qeyri-qanunu bu addımları atacağım. Mən tövsiyə elədim, indi də tövsiyə edirəm ki, qanun çərçivəsində işlər həll olunmalıdır. Qeyri-qanunu addım atmaq lazım deyil, o məsuliyyət yaradır. Amma bugün açıq şüar edir ki, rəsmi məktublar yazıram, cavab vermir. Mətbuat vasitəsilə səsləndirirəm, çağırıb ən azından maraqlanmırlar ki, ay oğul, ay bala, gəl görə dərdin nədir? Gəl bir maraqlanaq da. Çağıran olub bu. Xeyr. Kamal müəllim. Maraqlıdır, dəhşətdir bu. Həqiqətən görünməz bir məsələdir. Bilirəm ki, o müəllim, biz qəlbiniz doludur, ürəyiniz doludur. Amma mən bu əsaslı fikirlərimi çatdırmalıyam. Mən bunu Ağdamın millət vəkilinə, Ağdamın icra başçısına, eyni zamanda Qaçqın.com sədrinin diqqətinə çatdırmalıyam ki, necə olur ki, bu məlumatı araşdırmırlar. Necə olur ki, bu ali ilə maraqlanmırlar. Biz boş yerdən çəkirik bunları. Mən gedib qaçqın komutaşı deyəcəm, ondan sonra məni tutub həbs edəcəklər ki. Siz onları qeyd etmişsiniz. Məktub yazmışam, cənab prezidentimizə də, ali baş komandanımıza da məktub yazmışam, qaçqın koma da məktub yazmışam, icra başçısına da məktub yazmışam, Mehriban xanıma da, hörmətli Mehriban xanımıza da məktub yazmışam. Bax, xahiş edirəm. İki dənə övladım var. Bu həm Azərbaycanın gəncidir, həm Azərbaycanın əskəridir, həm Azərbaycanın polisidir. Buna hörmət eləməyəndən sonra ta, bunu araşdırsınlar, hələ görək bu sağlam olacaq, bu gedib orada xidmət eləməyə. Xahiş edirəm, Azərbaycanın gəncinə, əskərinə, polisinə belə hörmət qoyursunuz. Qaçqın.com, millət vəkilləri, bəs dinin orada yatırsınız bütün günü. İşləmirsiniz demiyorlar ki. Belə olmaz. Mən Milli Məclisin qapısını həmişə döyürəm. Həmişə deyirəm burada bir sənədli şəxs var, məni qəbul eləsin. Orada deyirlər yoxdur. Sənədli şəxs yoxdursa, mən millət vəkilləri orada nəyə yerləşir?
Benim vəkilim de onun içindeydi. Benim bir tane, bir nefer, bak görsen bir elə millet vəkiline karşı hörmətsizlik edir. Benim vəkilim sen çıx ortalığa niye kaçırsan? Ona buna vəkillik edirsən, mərkəmələrdə başın karışıb, çıx ortalığa da beni kabul elə. Ben əskəridir, polisidir, gələcək. Kabul et, sizi koruyur da. Koruyacak da, milleti koruyur, yaxşı. Mənim kimisi balası şehit olur. Şehit olursa ben sizden hiç ne istemiyorum. Ben sizden büyük bir şey istemiyorum, yatakanı istemiyorum. O kapısı kırık, penceresi kırık istemiyorum. Korkmuyor. Size rüşvet verim ben. Deyin kimisi vasitəsindən ne varım ta? Məcbur kalmışım ona. O yatakhanada ne istemiyorum? Cev kimisi zidaniyada kapısını kırık gireceğim, selam da olsun Allah'a. Ondan sonra polis bana hiç ne demeyecekti. Polise derdimi deyinle sonra. Füsyo. Bəsdirin bu rüşvet oradan yığışır. Abi, benim milletvekilim. Ay kaç gün ko. Elə sən o vaxtından, eynlə mən bunlar bir-birini pisliyirlər. Kardeş, bunlar ikisi de rüşvət qordu elə. Aydındır Cihan Bey, aydındır. Kifayət qədər biz fikirlərimizi çatdırdıq. Mən ümid varam ki, bu məsələ öz həllini tapacaq. Belə dəyərli izləyicilər, sizdən son olaraq ricam budur ki, bu görüntüləri maksimum dərəcədə paylaşın, bizə dəstək olun. Bu cür ailələrin səsinin aidiyyatı qurumlara çatmasında sizin böyük rolunuz var. Bu paylaşımlarla bize destek olarsınız. Sağ olun, gelin görüşlerimiz.